Fransa prezidenti hakimiyyətə gələr gəlməz qeyri-adekvat siyasətçi olduğunu göstərib. Bunu Axaraz açıqlamasında politoloq Zaur Məmmədov deyib. Hər halda Makron özü də Cənubi Qafqazdakı siyasi proseslərə təsir imkanlarının sıfıra bərabər olduğunu çox yaxşı bilir. Fransa Minsk qrupunun həmsədr olmasına baxmayaraq, regiondakı siyasi proseslərdə heç bir siyasi ağırlığa malik deyil. Bunun da əsas səbəbi elə Makronun özü və qeyri-adekvat fəaliyyətidir. Politoloq deyib ki, Makronun Paşinyana göndərdiyi məktubdakı fikirlərin heç bir siyasi məntiqi yoxdur. Ermənistan ərazi bütövlüyü pozulmayıb ki, Makron Paşinyana təbrik məktubunda belə bir absurd fikirlər irəli sürsün. Eyni zamanda NATO zirvə görüşünün yekun bəyanatında da Qarabağ məsələsinə toxunulmadı. Bu isə özlüyündə müxtəlif problemli regionları və məsələləri adətən yekun sənədə daxil edən NATO-nun artıq keçmiş Dağlıq Qarabağ münaqişəsinin və status məsələsinin bitdiyini qəbul etdiyini göstərir. Bundan sonra tərəflər də status məsələsini müzakirə etməyəcək deyə Məmmədov qeyd edib.